Allah hamının malına bərəkət versin. Ev arasında, müşahisində olan qardaşlarımıza Allahdan sizə ev inşallah qismət etsin. Dəyərli izləyicilərim, dəyərli müştərilərimiz, sizlərə bir dənə yer çıxarmışam. Həqiqətən bazar qiymətindən aşağı. 12 sot düz Mirvari restoranının yanı. Dəniz kənarı. Super ideal bir yerdə sənədimiz də çıxarış. Bunu 2 nəfər də alıb, 3 nəfər də alıb öz arasında yəni rahatçılıqla bölə bilər. İndi mən sizə ətraflı göstərəcəm o köhnə dədə-baba bağları olur, maşallah olsun. Lap adam uşaqlığını xatırlatdı, o vaxt bizdə də həyətdə bax belə idi. Üzümlü, qumlu. Yerə söhbət yox da. Yəni deyim sizlərə bütün kommunallar var. İçində bax belə köhnə bağı da var. Onu deyim sizlərə, dəyərli izləyicilər. Burada torpağın sotu aşağısı bir 35 min manatdan başlayır. Amma eləsi bir qiymətdən çıxarmışıq ki, bazar qiymətindən aşağı. Bir daha da buradan göstərim sizlərə. Quma baxın, düz dəniz şey, bağ qumu. Dənizə yaxın, dəniz ərazisi. İlin 4 fəsli içində yaşamaq üçün çox əlverişlidir. Məktəb, bağça hamısı düz yanında. Bir daha buradan göstərim bağımızı. Deməli qiymətimiz nə gəlir? Bax, onu deyim sizlərə, bax burada yoldur. Burada yoldur dəyərli izləyicilərim, bu tərəfinə. Bax bunun düz qarşısından beləsi də yoldur. 2 nəfər də, 3 nəfər də alıb öz arasında rahatçasına bölə bilər. Çox ideal bir ərazi. Qiymətimiz gəlir dəyərli izləyicilər. 380 min manat. İnşallah müştəri sahibi. Onun sotu gəlir düşür. 31.600-ə düşür, 31.700 bax belə bir şey. Heç 32 min eləmir. Həqiqətən burada torpağın sotu 35 min aşağı yoxdur. Ətrafdakı yaşayış, yaşıllıq. Bir daha göstərim sizə ətrafı, bir baxın özünüzə dəyərli izləyicilər. Yenə dediyim kimi, bir neçə nəfər alıb öz arasında rahatçasına ya, ürəyi istəyən kimi bölə bilərsiniz. Köhnə bağlardandır, dədə-baba bağları, Allah hamının malına bərəkət versin, Allah hamıya xeyir versin. İnşallah ev arasında olan bütün bacı qardaşlarımız da istəyib inşallah nəsib edər. Deməli, sondan nömrəmizi qeyd edək, dəyərli izləyicilərim. 055 284 66 60. Nə satmaq istəsəniz bu nömrədə əlaqə saxlayın.